Axşamınız xeyir, canlı yayımda ictimai siyasi talk show temadır. Mən Nana Ropakidzeyəm. Bugünkü veriliş Gürcüstan Regional Yayım Asosiasiyası ilə əməkdaşlıqla hazırlanıb. Bizim bugünkü verilişin qonaqları ətraf mühitin mühafizəsi məsələlərində ekspert xanım Nino Çuxobadze və Bərk Məişət Tullantıları İdarəsi kampaniyasının direktoru Georgi Şuxoşvilidir. Gəldiyiniz üçün sizə təşəkkür edirəm. Bizim əsas mövzumuz illər ərzində Gürcüstanda olan zibilliklər problemidir. Asosiallaşma sazişi ilə bağlı da danışacağıq. Bugünkü vəziyyət nə dərəcədə standartlara cavab verir? Gürcüstanın hansı öhdəlikləri var? Ölkə nəyin əməlidir ki, asosiallaşma sazişindən sonra bu problemlər öz həllini tapsın? Bu prosesi hazırlıqlı qarşılayaq. Saziş artıq imzalanıb. Ancaq bu baxımdan yəqin ki, hələ çox iş görülməlidir. Nino xanım, mən ilk sualı sizə vermək istəyirəm. Bizim vəziyyətimiz Avropa standartları ilə nə dərəcədə yaxınlaşıb? Səhv etmirəmsə, Gürcüstanda 63 zibillik var. Çox böyük işlərə başlanılıb. Konkret olaraq Kutaisinin timsal biz biraz sonra danışacağıq. Eləcə də sujet hazırlanıb və tamaşaçıların izləmək imkanı olacaq. Ancaq ilk növbədə sizin fikriniz mənə maraqlıdır. Zibilliklər yavaş-yavaş qaydaya düşür, bu yaxşıdır. Ancaq tullantıların idarə sistemi hələ ki yoxdur. Baxmayaraq ki, toplamaq və aparmaq yerli munisipalitetlərin işidir. İdarə sisteminin özü hansı ki işləməni, avrodirektivlərin tələb etdiyi standartları nəzərdə tutan sistem yoxdur. İlk növbədə zibilin azalmasını, sonra istifadəsini, ikinci dəfə işlədilməsini idarə etsin. Sonra isə enerji bərpası isə yeni istiqamətdir. Yalnız sonra zibili daşımaq gəlir. Bu ən son bənddir. Bizim üçün əsas odur ki, zibil daşınıb çıxarılmasıdır ki, bu biraz qaydaya düşüb. Çünki bilirik ki, zibil hara aparılır. Burada artıq toplanma, aparılma və yerləşdirmə zəncir kimidir və qaydaya düşür. Çünki sən zibili hara aparacağını və nə ilə aparacağını bilməyənə qədər toplamağa başlayanmırsan. Bizim 63 zibillik təmiz zibillik idi, tullantılar poligonu deyil. Bu bizim daim gördüyümüz dəhşət idi. Bugün biz kəndlərdə bərbat vəziyyətdə olan zibilliklər görürük. Bu əlavə bir mövzudur. Bizim təşkilatın və cənab Georginin də iştirak etdiyi Gürcüstanı təmizləyək kampaniyası çərçivəsində biz 1500 bərbat vəziyyətdə olan zibilliyi göstərdik. Bu, bütün munisipalitetlərin birgə çalışması və əhalinin toplanması olmadan alınmayacaq. Böyük şəhərlərdə isə az-çox toplamağa başlayıblar. Daşınma məsələsi həll olur deyə bütün idarə sistemi qurula bilər. Asosiallaşma sazişi ilə üzərimizə götürdüyümüz öhdəlikləri yerinə yetirməyi bacaracağıq mı? Bu məsələ qanunvericilərin qarşısındadır. Vacibdir ki, tullantılar haqqında qanun qəbul olunsun. Bu il çox əhəmiyyətlidir ki, regionlara əsasən idarə planlarını hazırlamağa da başlamalıyıq. Eləcə də vacibdir ki, ölkə miqyasında strateji planlaşdırma edilsin və düzgün məqsədlər hədəflənsin. Aydındır. Bərk Məişət Tullantıları İdarəsi kampaniyasının işinə keçməmişdən əvvəl siz Kutaisinin timsalında danışa bilərsiniz. Burada az çox bu məsələ həll olunub, eləcə də Rustavidə. Rustavidə yox, Telavidə həmin zibillikdir ki, biz gördük qaydasındadır. Mən cənab Georginin əvəzində danışıram, çünki biz bu kampaniyada ictimai monitoring aparırıq. Zalqada aparılan işlər çox yaxşıdır, cənab Georg bu haqda bilmir. Mən bu yaxında getmişdim. Düzdür, biraz çatışmamazlıq var, amma hər halda qaydasındadır. Bilirəm ki, Rustavidə hələ başa çatmayıb, baxmayaraq ki, Rustavi üçün böyük məbləğdə pul xərcləndi. Avropa standartlarına uyğun olan zibilliyimiz var deyirdilər. Görəndə təəccübləndik, o biri zibilliklər heç bir fərqi yoxdur. Hələ də quşlar uçur. Kutaisi və bildiyimə görə Zuqdidinin zibilliyi də qaydasındadır. Regional mərkəzin zibilliklərini qaydaya salmışıq. Cari ildə artıq bu layihələri başa çatdırdıq. Telavi, Qorim, Sxeta, Axalsixi, Ambrulauri, Zuqdidi, Kutaisi, Ozurgeti. Bu 8 regional mərkəzi başa çatdırmışıq. İlin sonunda indi tenderlər elan olundu və 11 layihə həyata keçirmişik. İmeret rayonunda 3 zibilliyin olması planlaşdırılır. Santredia, Tercola və Saçxeri burada biz o prinsiplə gedirik ki, zibillikləri azaldırıq. Məsələn, Xoninin zibilliyini dayandırmışıq. Xoni və Van Samtrediyaya qoşulacaq və orada zibillik düzəldirik. Zestafon Xaragaulidə dayandırılma olacaq və Tercola ilə birləşəcəklər. Chiaturanın zibilliyini də Saçxeriyə aparacaqlar. Belə 11 zibilliyimiz olacaq. Eləcə də keçid mərhələsində ağır vəziyyətin qayğısına qalırıq. Yeni standartlara uyğun zibilliklərin tikilməsinə qədər belə idarə etməliyik. Əhalini mühitin bu təsirindən qoruyaq. Misal olaraq Kutaisinin zibilliyini qeyd etmək olar. Biz 2 ay əvvəl cənab Şota Murğulya ilə bu studiyadaydı.
Əhaliyə vəd verdik ki, düzəldiləcək və mənə elə gəlir ki, yerinə də yetirdik. İstəsəniz, lap əhali ilə birgə gedərik, monitoring baxımından görərsiniz nə işlər görmüşük. Tam olaraq zibilliyi təmir etdik. 1 milyon 700-lük layihə idi. Bu zibillik Rioni çayının sahilini tuturdu. Ona görə də demək olar ki, Gürcüstanda sahildə həyata keçirdiyimiz ən möhtəşəm işlərdən biri idi. Beləcə sahili də qorumuş olduq, başa çatdırmışıq, yalnız xırda bəzi işlərimiz qalıb. Cənab Georgi, söhbətimizi dayandırmalıyam. Biz bir halda ki, Kutaisinin Nikiya zibilliyi haqda danışırıq, bu haqda biz sujet hazırlamışıq. Əvvəl vəziyyət necə idi və indi nə baş verir? Olarsa ikinci sujeti izləyək. Operatordan xahiş edirəm ki, canlı yayımda qursun və Roena Kaxidzenin hazırladığı sujeti izləyək. Bu məişət zibilliyi Kutaisi Geguti magistralında Nikiya küçəsi boyunca yerləşir. Qeyd olunan zibillik Gürcüstanda problemli olanlardan biridir. Onun qaydaya salınması illər ərzində baş tutmadı və buna görə də yerli əhaliyə zərər dəydi. Vizual müşahidə zamanı görsənirdi ki, tullantılar qarışıq və qaydasız şəkildə yerləşib və buna görə də sahə tamamilə zibilliyə çevrilmişdi. Tullantıların hündürlüyü bəzi yerlərdə 15 metrdə aşırdı. Perimetrdə olan dairəvi yol da zibillə örtülmüşdü. Düzgün olmayan eksploatasiyaya görə ərazinin daxilində olan suvarma arxı da çirklənib. Kutaisinin Nikiya zibilliyi MMC Bərk Məişət Tullantıları İdarəsi kampaniyasının ixtiyarına 2013-cü ilin payızında verildi. Kutaisinin zibilliyində məişət tullantılarının poligonunun abadlıq tikinti işləri gedir. Layihə bir il olar ki, başlayıb, daha doğrusu mən İnfrastruktur Nazirliyində olanda planlaşdırılırdı. Bərk məişət tullantıları kampaniyası həyata keçirir, biz dəfələrlə burada olduq və əhali ilə də görüşdük. Bu Kutaisi üçün 10 illiklərdir ki, həllini tapmayan problem olaraq qalır. Əhali bu binalarda yaşamaq istəmirdi. Bir çox xəstəliklərin səbəbini də buradakı zibillikdə görürdülər. Çünki hər növ zibil atılırdı, buna baxmayaraq bu zibillik yenə fəaliyyətdədir. Zibil atılan kimi elə həmin gündə aparılır və yeri torpaqla düzəldilir ki, əvvəlki vəziyyət olmasın. Bundan əlavə siz bilirsiniz ki, ekoloji cəhətdən burada faciəvi vəziyyət idi. Rioni çayı bu zibilin hamısını aparırdı. Sonra arxa tərəfdən onun təmizlənməsi gedirdi və bu zaman kəntlər zibillənirdi. Demək olar ki, əhaliyə problem olan hissədə işlər başa çatıb. Planlaşdırılır ki, bu ərazidə yaşıllaşdırma olsun. Qeyd olunan zibilliyin eksploatasiyası tam başqa standartlarla baş verəcək. Bu zibillik Mireti rayonunda yeni zibillik tikilənə qədər fəaliyyət göstərəcək. Bu fazada artıq başlayıb, gələn ilin əvvəlində artıq layihələşdirmə və dizayn başlayacaq. 2015-ci ilin sonlarına yaxın artıq tikinti işləri başlamalıdır. Başa çatma müddəti 2017-ci ilin sonuna qədərdir. Sonra isə Nikiya zibilliyinin Avropa standartlarına uyğun olaraq bağlanması olacaq. Nikiya zibilliyi əsasən əraziyə yaxın yaşayan əhaliyə zərər verirdi. Xoşa gəlməz qoxuya və zibillərin tüstüsünə görə yerlilər pəncərəni də aça bilmirdilər. Temperaturun qalxması ilə bərabər həşəratların çoxalması da artırdı. Əvvəl dəhşətli vəziyyət və qoxu idi, həşəratlar çox olurdu, indi müqayisə olunmayacaq dərəcədə yaxşı vəziyyətdəyik. Pəncərəni açmaq da bizi sevindirir, təmiz hava daxil olur, tüstü azdır. Şəhər rəhbərliyinə və Nikiya munisipalitetinə təşəkkür edirik. Mən yaşlı nəslin nümayəndəsiyəm, o illər yadımdadır, vəziyyət çox çətin idi. Zibili hara atırdılar, heç bilinmirdi, tüstünün içində yaşayırdıq. Əhali nə pəncərəni aça bilirdi, nə də nəfəs ala bilirdi. İndi müqayisə etmək də olmaz, çox qaydaya düşüb. Əvvəlki zibilliklə indiki zibillik gecə-gündüz kimi bir-birindən fərqlənir. Keçən illərdə, aylarda dözülməz vəziyyətdə idik, pəncərələri belə aça bilmirdik. Jurnalistlər də gətirmişdik, heç bir dəyişiklik olmadı. Mən yeni hakimiyyətə çox minnətdaram, artıq pəncərələri də aça bilirik, həyətdə də otura bilirik. Yeni beynəlxalq standartlara uyğun olan zibilliyin tikinti layihəsi Kutaisi ilə yanaşı İmiretinin yeni beynəlxalq standartlara uyğun regional zibilliyin tikintisini də bütün köhnə zibilliklərin bağlanmasını da nəzərdə tutur. 2017-ci ildən beynəlxalq standartlarla köhnə Nikiya zibilliyinin bağlanması olacaq. Yeni zibillik eləcə də Raja Leçxumi və Kvemosvaneti regionlarına da xidmət göstərəcək. Texniki iqtisadi tədqiqat hazırlandı, tərəflər arasında maliyyə ilə bağlı olan bütün müqavilələr bağlanıb. Bir sujeti izlədik, cənab Georgi, problem sona qədər həll olunubmu və daha bir sual eşidilir ki, bunların hamısı paralel olaraq konservasiyaya oxşamır ki, bu praktiki olaraq konservasiyanın əvvəl mərhələsidir, zibillik tam örtüldü və orada uyğun infrastruktur qurulub. Tullantıların yerləşdirilməsi sistematik olacaq, bu yeni standartdır, əvvəlki kimi deyil ki, maşın girdi, zibili təmizlədi. Yeni zibillikdən danışırsınız yəqin ki.
Yeni eksploatasiya planı yaratdıq və buna əsasən zibil daşınacaq, bu qarışıq vəziyyət olmayacaq. Əlavə texnika aldıq və daxil etdik, eləcə də yazda magistralın kənarında ağacların əkilməsini planlaşdırırıq. Yaşıl zolaq yaratmalıyıq, müvafiq olaraq 2017-ci ilin sonlarında tam onun bağlanması olanda standartları başqa cür olacaq. O zaman yeni zibillik eksploatasiyaya daxil olacaq. Orada ərazi böyükdür və suvarma sahəsinin düzəldilməsi də düşünülür. Biz çalışacağıq ki, bu proqramı ölkədə maksimum dərəcədə irəli aparaq. Proqramın qurulması yalnız strukturlar və müəyyən təşkilatlar deyil. Bu, hər bir vətəndaşa aiddir, çünki bu tullantıların idarəsidir. Bilirik ki, bu tullantılar əhali tərəfindən atılır. Ona görə elə işləməliyik ki, əhali də bilsin ki, tullantıları nə etməlidirlər, necə azaltmalıdırlar. Bunların hamısı birgə sistemdə olmalıdır. Bunun üçün Nino xanım da qeyd etdi ki, Ətraf Mühitin Mühafizəsi Nazirliyi digər maraqlanan tərəflərlə birgə qanun layihə işləyib. Yaxın zamanlarda qüvvəyə minəcək, eləcə də orada bu sistemin necə idarə olunacağı da nəzərdə tutulub. Çünki bunun üçün illər lazımdır. Nino xanım, əlavəniz varsa buyurun. Əhalinin bütün bu proseslərə qoşulması vacibdir, çünki Nikiya zibilliyinə getmişdim və gördüm nə vəziyyətdir. İlkin ölçülərdə çox yaxşı düzəldilib, ancaq maşın zibillə gələndə və bayır perimetrinə zibil tökürsə bu yol verilməzdir. Bu mərhələdə indi dövlət nəyə ki etdi və təsəvvür edin, sakinlər gətirib maşınla bayrə zibil atsalar, hesab edək ki, heç bir iş görülməyib. Burada ictimai sanksiyalar daxil olmasa heç nəyin qağısına qalınmayacaq, çünki bu ərazi hasarlanıb və qorunur. Yolun ikinci tərəfində zibil qəza vəziyyətindədir. Tullantılar kampaniyası onun qayğısına artıq qala bilməyəcək, çünki bu şəhərin prerogativasıdır. Bunun qayğısına şəhər qalmalıdır. İlk növbədə əhalinin özü buna qarşı olmalıdır. Yəqin ki, bu qanunvericilikdə də nəzərə alınmalıdır. Bu sadəcə çox yaxşı olardı ki, daha da kəskinləşərdi. Bunun yerinə yetirilməsini tələb edərdik. Ola bilər, həmin ərazi kiminsə mülküdür və həmin adam ərazisinin qayğısına qalmalıdır. Yerli munisipalitet olsun, dövlət olsun və ya özəl olsun həmin ərazinizi birlikdən qorumalıdırlar. Bunun üçün isə əhaliyə başa salınmalıdır. Doğrudan da utandırıcıdır, keçirsən hasardır və hasarın yanında kimsə maşını saxladı, zibili oraya atdı. İndi əgər mən sistemi bilməsəm, kimsə inandırmağa çalışar ki, bu adamın pulu yoxdur, ona görə verəmir. Bu kampaniya heç bir məbləğ tələb eləmir, elementar işdir, bu zibili daxil etməli idi və orada tərəzi var, bu zibili çəkirlər. Yəni, burada indi heç bir vergi yoxdur. Ola bilər, əhali buna görə çəkinir. Əhalinin qoşulması maraqlıdır. Əgər kiminsə bununla bağlı sualları varsa, yəqin ki, çoxlarının bu problemi var. Tikinti işləri gedir və əhali bundan xəbərsizdir. Əgər suallarınız yaranarsa, 21-12-32 və ya 09-007 nömrəsinə zəng vurub, bu məsələlərlə bağlı canlı yayımdakı qonaqlarımıza suallarınızı verə bilərsiniz. Biz hər suala cavab verməyə hazırıq, ancaq qanunda, evrodirektivlərdə və eləcə də bizim getdiyimiz Avropa yanaşmalarında belədir ki, tullantılara görə atan ödəməyidir. Bu istəsək də istəməsək də Gürcüstana daxil olacaq və tətbiq olunacaq. Əgər kimsə evdə tikinti işləri edirsə, bunun üçün müəyyən məbləğ ödəməlidir ki, həmin tullantıları aparıb lazımi yerə yerləşdirsinlər. Bu məbləği operator həmin tullantının utilizasiyasına sərf etsin. Yəni, hansısa müəyyən məbləğ yenə də ödənməlidir. Bu yanaşma mütləq olacaq, özəl və hüquqi şəxslər üçün minimal tariflər olacaq. Bunu onların özləri də istəyirdilər ki, bilsinlər bu tullantılar hara yerləşdiriləcək. Tullantını mütləq yerləşdirməlidirlər və onlar bunun üçün yer bilmirdilər. İndi məmnuniyyətlə gətirirlər və minimal məbləği də ödəyirlər. Munisipalitetdə tariflərimiz yoxdur. Munisipalitetdə yaranan tullantılar bizdə yerləşir və buna görə məbləğ ödətdirmirik. Bundan dolayı əhali də bu prosesə qoşulmalıdır. Bu cavabdehlik onlara da keçməlidir. Tullantıların daşınması ilə bağlı hər hansı xidmət xaricdə pulludur, ancaq həvəsləndirmək üçün əhalini zibillərini azaltmağa çağırırlar. Yəni, zibili azaltsınlar tullantını deyil, həyət evlərinin yanında zibil qutuları durur ki, müəyyən həcmdə zibili ora yerləşdirə bilərlər. Biz də belə başlamalıyıq. Deyim ki, hər yerdə bu tez başa gələcək, bu olmaz. Buna əhalinin özü ilə bir müddət işləmək lazımdır. Bundan əlavə çox vacibdir ki, kiçik müəssisələrə məbləğ ödəməyi öyrətsinlər. Çünki hər bir müəssisənin ayrıca tullantıların idarəsi planı olmalıdır. Bu plan göstərməlidir ki, müəssisənin tullantıları hara gedir. Elə bir müəssisə olmur ki, onun tullantıları olmasın. Müvafiq olaraq hər bir müəssisənin planı olmalıdır və ətrafa təsirin qiymətləndirməsi prosesi zamanı həmin sənədlər birgə hər bir müəssisənin tullantılarının idarə planı olmalıdır. Cənab Georgi, inciməyin, amma bir neçə müəssisənin sənədləri arasında bu plan yox idi. Bundan əvvəl mənə dedilər ki, bir neçə müəssisə bioloji tullantıları harasa yerləşdirmək istəyirlərmiş.
etməmiş və sizin zibilliklər onu qəbul etməyib. Düz ediblər, çünki uyğun hücrələr yoxdur. Əgər tələb yaranarsa, həmin hücrələr də yaranar və oraya atarlar. Təəssüf ki, indi bizim qarışıq zibilliyimiz var, bizim tikinti poligonlarımız yoxdur. Tullantılar ayrı-ayrılıqda yerləşdirilməlidir. Bu, ümumiyyətlə, tikinti və bəzi növ tibbi tullantılarının yerləşdirilməsi dövlətin prerogativasıdır. Mən, məsələn, hesab edirəm ki, bu artıq munisipalitetlərin öhdəliyi deyil, dövlətin öhdəliyidir. Bu təşkilatın bunu inkişaf etdirmə imkanı var. Bizə böyük sayda tikinti tullantıları poligonu lazım deyil. Yerli zibilliklərdə də bunun üçün hücrələr yaranarsa yetərlidir. Maraqlıdır, cənab Georgi, bu baxımdan nə planlaşdırırsınız? Biz məişət və munisipal tullantılarla işləyirik, ancaq təhlükəli tullantılardan ibarət olmayan qalıqları və istifadəsi mümkün olan tullantılar varsa qəbul edirik. Cənab Georgi, bəlkə konkretləşdirək, təhlükəli tullantılar hansılardır əhaliyə bu aydın olsun? Təhlükəli tullantı çox yayılır. Bunlar gübrələr, minalı, radiasiyalı qalıqlar, bəzi müəssisələrin kimyəvi tullantıları və s. Bunun bir çox növü ola bilər və bizim təhlükəli tullantılar üçün poligonumuz rəsmi olaraq yoxdur. Bir də spesifik tullantılar. Bizim bu tullantıları yerləşdirmək üçün imkanımız var və bunun üçün xüsusi hücrə yaradılsa yaxşıdır. Məsələn, dam örtükləri kimi materiallar buna aiddir. Belə qayda var ki, biz bunu xüsusi polietilenə bükürük, qablaşdırırıq və xüsusi olaraq bu sahə üçün olan hücrəyə yerləşdiririk. Belə spesifik tullantıları belə yanaşma ilə qəbul edirik. Məişət tullantılarına isə bildiyimiz kimi müəyyən ərzaqlarda daxildir. Bunu da müəyyən yanaşmalarla qəbul edirik. İki növ problemli tullantılar var. Bu sizə aid deyil. Onlardan biri tibbi tullantılardır. Tibbi tullantılar əhalidə də var. Təəssüf ki, bunun üçün ayrı yer yoxdur və adi kommunal zibillikdə qəbul etmək məcburiyyətindədirlər. Yavaş-yavaş bu da götürülməlidir. Bu mərhələdə ola bilər heç nə alınmasın, amma yerinə yetirilməli işdir. Təhlükəli tullantılara məsələn adi kompüter monitorları da daxildir. Xaricdə bunu ayrıca təhvil verirlər. Orada kiçik elementlər də ayrı götürülür. Hələlik bu haqda danışmaq artıqdır, çünki bizim real olaraq zibilin toplanması problemimiz var. Hətta kəndlərdə və bəzi şəhərlərdə də bu sona qədər tamamlanmayıb. Ola bilər cənab Georgi mənimlə razılaşmasın. Deyirlər ki, Tbilisi az çox qaydasındadır, ancaq girişdə elə böyüklükdə zibil var ki, Lojin xiyabanlığı bütün zibilin içindədir. Bir çox şəhərdə belə vəziyyətdir. Bu baxımdan kim nəzarət etməlidir, dövlət strukturları yoxsa yenə də əhali? İlk növbədə əhalinin buna qoşulması lazımdır. İkinci uyğun dövlət strukturları bu istiqamətdə çalışmalıdırlar. Bayaq veriliş başlayana kimi danışırdıq, ölkədə birgə strateji plan, idarə planı olmalıdır. Bunların hamısını qaydaya salmalıdır ki, nə zaman nə olmalıdır. Demək ki, Nino xanımın qeyd etdiyi kimi görüləsi işlər var. Siz monitoring aparmışsınız və hər güşədə nələr var bilirsiniz. Elə lap Kutaisinin misalını götürək, illər ərzində əhali qeyd etdi, qoxu və həşəratlar var imiş. Səhiyyə baxımından problemlər də varmış. Heyvanlar ora daxil olurmuş. Bu baxımdan hansı vacib addımlar atıldı? Bu çox əhəmiyyətli addımdır. Əhalinin bu kimi Telavidə Kütahisinin zibirliyinə dair heyrətləri var idi. Mən 20 ildir yadıma gəlmir ki, seçki qabağı kampaniyada Kütahisi zibirliyini təmizləyəcəyik deyə vəd verən hansısa partiya bunu yerinə yetirsin. İndi bir tamaşaçımız bizə qoşulacaq. Gəlin onu eşidək və sonra davam edək. Eşidirik sizi. Salam, mən Nikiya küçəsinin sakiniyəm. İllər ərzində bu zibilin qoxusu bizi narahat edirdi. Ancaq nəhayət ki, bu problemin həllinə başladılar. Bunun üçün təşəkkürümü bildirirəm. Xüsusən də şəhərin meri Şota Murğulyaya minnətdarlıq edirik. Çox sağ olun. Sizin fikriniz aydındır, çox sağ olun ki, bizə qoşuldunuz. Biz Nikiya küçəsinin sakininin əhval ruhiyyəsi ilə tanış olduq. Nino xanım, sizdən sakin zəng vurana kimi də soruşdum və yenə də istəyirəm ki, cavab verəsiniz. Bu baxımdan həyata keçirilən işlər nə dərəcədə əhəmiyyətlidir? Çünki siz çox uzun zamandır bu proseslərə qoşulubsunuz. Hansı qiymətləndirmələri edərdiniz və gələcəkdə ən aktiv şəkildə nəyə diqqət yetirilməlidir? Ancaq yenə də tamaşaçımız xəttədir, gəlin gözlətməyək, dinləyək, eşidirik sizi. Salam, axşamınız xeyir. Mən Pavli İngolovka küçəsinin ikinci döngəsində yaşayıram. Ola bilər, indi bu məsələ haqda söhbət getmir, ancaq xahiş edirəm. Bu küçədə birbaşa asfalt qatı çəkilib. Bizim küçənin bir hissəsinə asfalt qatı çəkmədilər. Artıq ondan sonra 3 il keçib, yağışda heç yerə çıxa bilmirik. Kəndlərdən gələnlər bizə gülür ki, siz Kütahisədə yaşayırsınız, şəhəriniz budurmu deyə. Aydındır, xanım, çox sağ olun ki, bizimlə əlaqə saxladınız. Doğrudur, bu bizim bugünkü mövzumuz deyil. Ancaq mütləq diqqət yetirəcəyik. Konkret olaraq sabahdan ölçülər götürəcəyik. Çox sağ olun. Bəli, Nino xanım, eşidirik sizi.
Başdan da dedim və yenə də qeyd edirəm, bizim qaydasında olan cibilliklərimiz yoxdur. Toplamaq və aparmaq məsələləri haqqda danışmaq artıq vacibdir. Bugün hansı problemlərimiz var? Düzdür, legal cibilliklərimiz qaydasına düşür. Qısa dövr ərzində çox işlər görülüb. Yenə də başa düşmürəm ki, indiyə kimi bunu niyə həll etməmişik? Yəqin problemlər var. Mən deyərdim ki, birgə kampaniyanın yaranması qərarı bu mərhələdə düzgün idi. Çünki bizim başqa çıxış yolumuz yoxdur. Munisipalitetlərin arasında bir cibillik saxlandı. Bundan sonra bunun optimizasiyası və bağlanması da vacibdir. Burada ikinci məqam var. Bizə problem olan o faciəvi cibillikləri neynəyək? 3 il əvvəl biz Gürcüstanı təmizləyək kampaniyasına başlayanda dövlət məmurlarından biri dedi ki, problem deyil, kəndlərdə zibil yoxdur. Bugün biz hesabat etdik, az çox bazamız var, kəndlərdə zibillik çoxdur. Bəli, bu məsələyə qayıdaq. Yenə də tamaşaçımız bizə qoşulur, eşidək. Salam, sizin verilişiniz çox xoşuma gəlir, baxıram və çox sevinirəm. Ancaq ola bilər bu sizə aid deyil. Çox xahiş edirəm, Leselize küçəsində əvvəl başqa adı olub, Rioninin kənarındayıq. Kiçik döngədə əhali çox sıx məskunlaşmışıq. Bir dəfə buyurun, gəlin, görün nə vəziyyətdəyik. Burada yaşamaq mümkün deyil, kanalizasiyalar, zibilliklər, hər növ problem var. Bir saat vaxt ayırın və gəlib görün. Mən o ərazini görmüşəm, bu şəhərin ortasındadır və əlavə bir mövzudur. Bəli, siz məsələnin içindəsiniz, bilirsiniz, əhalinin hansı problemi olduğunu görürsünüz. Bu necəsə şəhərin munisipalitetinin funksiyasıdır, onlar bu mövzunun qayğısına qalmalıdır. Bu, bugün yaranan problem deyil, illərdir ki, yığılan problemdir və həll edə bilmirlər. Ümid edirəm ki, başqa mövzular kimi bu məsələyə də yerli hakimiyyət diqqət yetirəcək. Yenə zəngimiz var, eşidirik sizi. Salam, Talk Show-ya görə təşəkkür edirəm. Zibilliklərin problemi yalnız Nikiya küçəsinin sakinlərini narahat etmir. Bütün Kutaisinin problemidir. Bunun üçün Kutaisinin meri cənab Şota Murğulyaya təşəkkür edirik. O, əsrin problemini həll etməyə cəhd göstərir. Xanım, çox sağ olun. Tamaşaçı əhval ruhiyyəsi heç vaxt yanılmır. Nə zaman ki şikayət olunmalıdır, edirlər. Təşəkkür olunmalıdır, onu da edirlər. Yenə daha bir tamaşaçımız var. Gəlin, eşidək. Axşamınız xeyir. Nino xanım, sizi efirdə görməyimə çox sevindim. Sizə nədənsə çox böyük ümidim var. Çünki necə şəxs olduğunuzu bilirəm. Əvvəl zəng vuran tamaşaçı Leselize küçəsi ilə bağlı danışdı. Mən də eynisini demək istəyirdim. Xahişim odur ki, indi Kütahisidəsiniz. Sadəcə körpünün yanına gedin və sağa sola baxın. Orada heç bir maşınların dayanması, ərzaq satılması məsələləri həll olunmadı. Mağazaların hamının zibili Rioninin sahilinə atılır. Botanika bağına kimi olanı heç danışmıram. O 50 yaşlı ağacı var, yolu tutub, bu kimə aiddir? Oradan keçmək mümkün deyil. Düşündüm ki, axırda mən gedib ağacları darayıb təmizləyəcəm. Ya təmizliyə, ya botanika bağına axı kimsə aid olmalıdır. Siz aksind etdiniz ki, cəmiyyət etməlidir. Cəmiyyət heç vaxt aktivləşməyəcək. Bizə cərimələr olmasa mümkün deyil. Təmizlik maşını gəlir, biraz keçməmiş mən yaşadığım yerdən görürəm. Qadın və ya kişi əlində zibil gəlir və Rioni çayına atır. Nino xanım, çox xahiş edirəm, bu məkana öz gözünüzlə baxasınız. Aydındır xanım, çox sağ olun. Həmin ərazini bilirəm və tamamilə razıyam, bu yetərincə ciddi problemdir. Munisipalitetlərdən birində faciəvi zibilliyi axtarırdıq, mənə dedilər tapa bilməyəcəksiniz. Gedin körpüdən, baxın ora çıxıb körpüdən atırlar. Buna nə ad verim bilmirəm, bu adi mədəniyyət qaydasıdır. Tamaşaçılarla razıyam, mən Leselize və sahildəki vəziyyətlə də tanışam. Biz neçə dəfə həmin yerdə təmizlik aksiyası da keçirmişik, ancaq təəssüf ki, zibil yenə də var. Burada çıxış yolu budur ki, munisipalitetin strukturu formalaşır və bunu kontrol edəcək xüsusi xidmət olsun. İkinci yaşıllaşdırma və sahillərin qayğısına qalmağa gəlincə burada əlbəttə ki ətraf mühitin mühafizəsi xidməti olmalıdır. Əhali bizə dəstək olmasa heç nə alınan deyil. Əlbəttə nə qədər aksiyalar keçirilsə də əhali qoşulmasa olmaz. Bunu birlikdə etməliyik. Bilirsiniz, heç bir ölkə əhali aktivliyinə başlamadan nəticə əldə etmədi. Aydındır, yenə tamaşaçımız zəng vurub. Cənab Georgi, sizə mütləq söz verəcəm. Eşidirik sizi. Salam, sizin verilişinizi alqışlayıram və böyük sevgi ilə dinləyirəm. Surxan Saba küçəsindən sizi narahat edirəm. Şevarnadze-dən başlayaraq bu yana bütün partiyalar bizə söz verirdilər ki, yolumuzu təmir edəcəklər. Hələ də heç nə edilməyib. Bundan əlavə sağ olun ki, zibilliyi ləğv etdiniz. Ancaq küçədə evlərin yanında bu qutular belə dursa yaxşıdır. Gecə saatlarında 17 at, başqa heyvanlar ki, belə ortada gəzirlər. Bu kimə aid? Səhər tezdən dururuq, yolda atlara rast gəlirik, həmin zibil qablarının yanında gəzirlər. Sonra külək olanda bütün əhali silofanlara batırıq. O qeyd etdi ki, zibil qutuları var, ancaq heyvanlar gedib dağıdırlar və külək də əsəndə problem yaranır. Yenə də özünü dərk etmə məsələsinə gedib çıxırıq.
Bizim təəssüf ki, bir çox şəhərlərdə belə problemimiz var, eləcə də Tbilisi'də. Bizim Nutubici'də çəkilən fotomuz var, at zibil qutusunun yanında durur və içindəki nəyisə yeyir. Bu heyvanın özü üçün də qəbul edilən deyil. Əlbəttə, yəni sahibi qayğısına qalmalıdır ki, onun heyvanı mühafizədə olsun. Bu açıq zibilliklər olanda inəklər hər səhər getməyə öyrənmişdilər. Biz hasarladıqdan sonra gedib qəribə baxırdılar, çünki girməyə yer yox idi. Tamaşaçıların çoxusu öz təşəkkürünü əsirgəmədi. Mən də bir mövzuya toxunmaq istəyirəm. Şəhərimizdə yeni təyin olunan cənab Şota Murğulyanın səyi nəticəsində bunlar düzəldi. Bilirsiniz ki, o infrastruktur nazirliyində bizim kampaniyanın kuratoru idi. Bunların hamısını birgə etdik. Bu prinsiplər birgə planlaşdırıldı. O problemlərin hamısını dərindən bilir. Mən inanıram ki, Kutaisi əhalisinə verdiyimiz vədi tutacağıq. O problemlər həqiqətən də öz həllini tapacaq. Cənab Nudar Mikiyaşvili də bizimlə birgə gəlirdi və onlar bilirlər ki, hansı ehtiyaclar var. Bugün zənglərin olması da adekvatdır, yoxsa başqa cür zənglər gələrdi. Yenə tamaşaçımız bizə qoşulur, eşidirik. Axşamınız xeyir, maraqlanıram, şəhərdən tullantılar, tikinti materialları gətirilirdi deyə bir zavod var idi. O niyə dağıldı? Mən bildiyimə görə bu kiminsə özəl mülkü idi, Maudi zavodu idi. Bayaq zəng vuran xanım da dedi ki, atlar, heyvanlar bizi narahat edir, qoxusu olur, bunu niyə demir? Mən onu deyə bilərəm ki, Maudi artıq başqasına verilib, özəl mülkiyyətdədir. Sahibinin özü həmin əraziyə nəzər yetirməlidir, oraya nə şəhər, nə də heç kim baxası deyil. Ona görə verilib ki, ərazi mühafizədə olsun. Sizin də qeyd etdiyiniz kimi zibil burada da yoxlanıb keyfiyyətləndirilməlidir. Əlbəttə, hər növ zibil oraya daxil ola bilməz. Bəli, hər zibil tullantı ola bilməz. Gəlin yenə də sujeti izləyək. Sujeti Juka Pantiladze hazırlayıb və xahiş edirəm canlı yayımda onu təqdim etsinlər. Sonra isə söhbətimizə davam edərik. Müasir həyat tərzi, urbanizasiya, sənayeçilik və aqrotəsərrüfatın inkişafı yer kürəsində bir çox tullantıların yaranmasına dəstək oldu. Onların toplanması, keyfiyyətinin yoxlanılması və ümumiyyətlə düzgün idarə prosesi tam yeni müasir səviyyə tələb etdi. Gürcüstan isə bunun üçün hazır deyilmiş. Paralel olaraq ətraf mühitin daha da çirkləndirilməsi riskləri artdı. Neçə on illiklər ərzində tullantıların yerləşdirilməsi əsasən açıq zibilliklərdə olurdu. Bu isə səthi sulara və torpağa mənfi təsir göstərir. Atmosfer də çirklənir. Mütəxəssislər deyirlər ki, yaranan hər bir tullantı zibil deyil və ola bilər o düzgün idarə nəticəsində xeyirli resursa çevrilsin, ondan ikinci dəfə istifadə edilsin. Hər növ tullantı zibil deyil, bunlara bir yana yanaşmaq olmaz, çünki tullantılardan ikinci dəfə istifadə etmək olar. Resurs kimi ondan müxtəlif növlərdə istifadə etmək olur, planetimizdə bugün başqa problem də var. Bu təbii resursların məhdudlaşması ilə əlaqədardır. Tullantıların işlənilməsi və ya elə texnologiyaların istifadəsi ki, tullantıların yaranmasını azaldacaq, bunlar olduqca aktualdır. Tullantıların idarəsinin qaydası sahəsində biraz da effektsiz qanuni torda dəstək göstərdi. Məsələ ilə bağlı hüquq pozuntularının tənzimləyən məcəllə təşəbbüslə irəli sürülüb, ancaq hələ də təsdiqlənməyib. Tullantıların düzgün idarəsi isə Gürcüstanın Avropa Birliyi ilə sosiallaşma sazişinin imzalanması nəticəsində üzərinə götürdüyü öhdəliklərdən biridir. Avropa Birliyi ilə əməkdaşlıq bizə yeni öhdəliklər qoyur. Mən inanıram ki, bütün Gürcüstanın, eləcə də bizim şəhərin vətəndaşları da tullantılara qarşı öz mövqeyimizi dəyişəcəyik. Əsasən yaz vaxtları əhali dondurma kağızlarını, plasmas şüşələri açığa atırlar. Bu, hər bir insanın özünü dərk etmə məsələsidir. Gürcüstanda bir çox qeyri-standart zibillik var, onlardan biri Kutaisinin Nikiya küçəsində yerləşir. 2013-cü ilin oktyabrından tullantıların idarəsi kampaniyası onun konservləşdirilməsini həyata keçirir. Burada 60 il ərzində toplanan zibil torpaqla örtülür. Zibillərin örtülməsini gilli torpaqla edirik. Bu, indi zibillərin örtülməsi üçün məsləhət görülüb. Vizual olaraq da görürük, bu suyu çox az keçirir, həm də o qoxunu tam bastırır. Müxtəlif ölkələrdə tullantıların idarəsi üçün konsepsiyalar mövcuddur. Bu mühitdə onların hansının uyğun olduğu haqda Gürcüstana da yenilik gətirilməsi planlaşdırılır. Tullantıların idarəsi ilə bağlı müxtəlif ölkələrin müxtəlif istiqamətləri var. Avropa təcrübəsində də bunun üçün çox növ var. Bizim üçün indi əsas olan odur ki, qaydasında olan poligona qədər gedib çıxaq. Bundan sonra düşünəcəyik ki, biz hansı istiqamətdə davam etməliyik. Qeyd edim ki, bizim kampaniya yeni zibilliyin tikilməsini planlaşdırır. Yeni zibirli isə Qodoqanın yaxınlığında 21 hektar torpaq sahəsində yerləşəcək və İmereti ilə Racaleçxuma xidmət göstərəcək. Yerində tullantıların seçilməsi də olacaq ki, onun miqdarını minimuma endirsin.
Kütahisinin yeni zibirliyi belə olacaq. Hər növ atılan tullantılar buradan kənara çıxmayacaq ki, heç nəyə zərər vurmasın. Həm də separasiya olacaq. Bu deməkdir ki, tullantının azalması baş verəcək, yəni seçiləcək. Plastik, karton, selofan kimi tullantılar ayrılıqda seçiləcək. Bu da tullantıların miqdarını yetərincə azaldır. Paralel olarak İmireti ve Raca Leçxuminin müxtəlif rayonlarında daşınma dayanacaklarının montaj olunması planlaşdırılır. Tullantılar oradan yeni zibirliyə keçiriləcək. Onun tikintisini 2015-ci ildə KAYK-W həyata keçirəcək. Plana əsasən o 2 ildən sonra tam formasını alacaq. Məhz həmin zaman Nikiya zibirliyinin tam qaydaya salınması və yerində suvarma ərazisinin yaradılması olacaq. Çox şey dəyişirilib, siz də müşahidə edirsiniz. Paralel olaraq biz də nəzər yetirdik. Burada yenə də əhalinin qoşulmasından söhbət gedir. Böyüklər gənclərə nəyi öyrətməlidirlər? Onları necə böyütməlidirlər? Amma gənc yaşından necə davranacağını bilsin. Yalnız bu halda bizim şəhər təmiz ola bilər. Gəlin artıq vaxtdır ki, Kütahisidən çıxaq və kəndlər haqda danışaq. Tamaşaçımız zəng vurub, eşidirik sizi. Salam, kampaniyaya təşəkkür edirik ki, belə işlər gördülər, həqiqətən də gözləmirdik. Nəhayət ki, rahat nəfəs ala bilirik. Aydındır, çox sağ olun. İndi maraqlıdır ki, tullantıları aparmaq üçün xüsusi maşınlar olmayan kəndlər və rayonlarda nə baş verir? Ancaq bilirik ki, sanksiyalar təyin olunub. Bunun biri digəri ilə necə uyğun gəlir? Orada maşınlar yoxdur, cibil qutuları yoxdur. Əhali məcburdur ki, dərəyə atsınlar. Təbii ki, bu da düz deyil. Bundan dolayı artıq çayların çirklənməsi də baş verir. Bu baxımdan nə edilməlidir? Bu problemlə yaxşı tanışıq. İlk növbədə munisipalitetlər hansısa plan işləməlidir ki, kəndlər də bu prosesə qoşulsunlar. Qərbi Gürcüstan tərəfdə var belə bir qayda ki, kənar kəndlərdən də zibil daşıyırlar. Ancaq çox yerlərdə bizim ciddi şəkildə bu problemimiz var. Sakinə heç nə deyə bilmirsən, çünki deyir ki, hara atım. Bəzi munisipalitet və kəndlər var ki, böyük quyu qazıblar və müvəqqəti şəkildə ora atırlar. Ancaq Zugdidi-də məsələn bir kəndə girdik və kəndin düz ortasında zibili yığmışdılar. Sonra munisipalitet oradan tonlarla zibil çıxarmalı oldu. Sonradan aşkarlayıblar ki, oradan yol da keçirmiş, zibil hamısını örtübmüş. Belə vəziyyətə kimi aparıb çıxarmaq dəhşətdir, zibili çaya atmağı doğrulda bilmərik. Ancaq sistematik şəkildə mütləq işləməliyik. Hansısa mərhələdə kəndlərdən mütləq zibil daşınmalıdır. İndi isə tamaşaçımız xəttədir, eşidirik sizi. Sizi salamlayıram, qonaqlarınızı da salamlayıram. Ninu xanıma sualım var. Daha doğrusu sual da deyil, rəydir. Heç kimin yadına düşmür ki, Kütahisinin poligondan əlavə daha bir problemi var. Konsultasiya olaraq Ninu xanımdan soruşmaq istəyirəm. Siz Kütahisiyə daxil olanda, dəmir yolu körpüsündən keçəndə orada köhnə bir zavod görəcəksiniz. Bilmirəm, deyəsən boya zavodu idi. Oranın kimyəvi məhsulları Rioniya atılırdı. Mən bildiyimə görə bu tullantılar böyük problem yaradır. Çünki sağlamlıq üçün bu məhsullar təhlükəlidir. Külək əsəndə isə o məhsulların yayılması xərçəng xəstəliyi yaradır. Bunu iqtisadçılardan eşitmişəm. Ninu xanımdan soruşmaq istəyirəm ki, bu nə dərəcədə doğrudur və orada əhali də yaşayır və həmin ərazidə nə etmək olar? Razılaşıram, həqiqətən də iqtisadi problem var. Mən bu zəng üçün təşəkkür edirəm. Litapon zavodu Kütahisinin çirklənməyə səbəb olan zavodlarından biri idi. Orada tarixi çirklənmə var, bütün sahil çirklənib. Buna başqa növ üsullarla işləmək lazımdır. Canlı yayımda deməyə çətinlik çəkəcəm ki, hansı növ işlər aparmaq olar. İlk iş yəqin odur ki, orada evlərin tikintisi dayandırılmalıdır. Əhali oradakı binalara yerləşməmiş yoxlanılmalıdır və torpağın birinci qatı nə dərəcədə çirklənib bilinməlidir. Orada binanın tikilməsi qərarı zərər vericidir. Bu zavod Sovet Şurası zamanı da ətrafı çirkləndirirdi. Bu kommunal deyil, buna xüsusi işləmək lazımdır. Aydındır, cənab Georgi, biz kəndlərdən danışırıq, bu sizin xidmətə aiddirmi? Və gələcəkdə kəndlərdə xidmətlə bağlı nəyinsə qaydaya düşməsi nəzərdə tutulurmu? Bizim kampaniyanın öhdəliyi yalnız munisipalitetin çərçivəsində çalışmaqdır. Həmin poligonun içində çalışmalıyıq və indi eksploatasiyanı həyata keçiririk. Biz eləcə də bu sistemin qaydaya salınmasına da qoşulmuşuq. Əməkdaşlıq etdiyimiz donor təşkilat da onlara qoşulub. Çünki bu problem ümumidir və sistemin bir hissəsi olmalıdır. Burada əhalinin məlumatını artırmaq üçün kampaniyalar gedir. Ninu xanım da rəhbərlərdən biridir. Bu kampaniya davam edəcək, çünki donor təşkilat yeni addım atır. Dövlət bu haqda ciddi düşünməlidir. Başlamalıdır. Daxil olan qanun layihənin öz maliyyəsi də olacaq. Bu 10 il ərzində nəzərdə tutulub və maliyyə sistemi də olacaq. Planlaşdırılan aktivliklər haqda danışırsınız da.
Bu veriliş də elə onun ön şərtlərindən biridir. Bu haqda yalnız düşünməyə başlamadıq, artıq hərəkət edirik. Bizim kampaniya isə indiki zibilliklərin optimizasiyasını edir və müəyyən mərhələdən sonra artıq yeni standarta uyğun zibilliklər tikilməlidir. Artıq iki əsas layihə nəzərdə tutulub, İmeretinin və Kvemokartlinin regional zibillikləri bu Samegrilo və Kaxeti regionunda da həyata keçirilməlidir. Şida Kartli və Mskhetem Tiyaneti də plandadır. Acara'da artıq gələn ildən tikintilər başlayacaq. Bu təbii ki, zaman tələbidir. Bir ildə olası işlər deyil, 3 il, 4 il, hətta 5 ildə çəkə bilər. Bundan sonra öhdəliyimiz var ki, bütün digər zibilliklər bağlansın. Bu proseslərə artıq bizim kampaniya başlayıb. O 63 zibillikdən bu il təqribən 17-sini dayandırdıq. Gələn ildən artıq onları bağlamağa başlamalıyıq. Biz istəyirik ki, vaxt çərçivəsində də çalışaq. Bundan əlavə, munisipal səviyyədə də infrastruktur problemi də var və bu çox əhəmiyyətlidir. İmereti zibilliyində həyata keçirilən layihəyə Kütahisinin təcizatı da nəzərdə tutulub. Bu əlavə zibil qutuları və əlavə daşınma xidməti olacaq. Kvemokartlidə bu qutular və əlavə maşınlar hər munisipalitetə yazılıb. Bunu dövlət özü götürür və onların məbləği ilə həyata keçiriləcək. Nino xanım qeyd etdi ki, siz gələn seçki qabağı hələ bu haqda danışmaq tezdir, təmir üçün heç nə qoymayacaqsınız. Çox vədləri yerinə yetirdiniz və bayaq da qeyd etdiniz. Nino xanım bir neçə ay bundan əvvəl cənab Şota Murğulya və cənab Giyorgi bizim verilişdə qonaq idilər. Onda səsləndirdikləri vədlərin hamısını yerinə yetirdilər. Ümid edirik ki, davamlı olacaq. Ola bilər orada biz yaşamırıq, ancaq əhali yaşayır və bu bizə də aiddir. Hamımız birgə qoşulub bunun qayğısına qalmalıyıq. Bu ölkənin problemidir və həll etməliyik. Cənab Giyorgi ilə tam razıyam. Bu məsələdə onun şəxsən cəhdi çox böyük idi. Çünki çox qısa müddətdə çox işlər görüldü. Bir il əvvəl yalnız Kütahisi haqda deyil, Telavi haqda söhbət gedirdi. İndi o problem yoxdur. Bu çox yaxşıdır. Kampaniya iri addımlarla irəli gedir və bu cənab Giyorginin xidmətidir. Mən istəyirəm ki, bunu hamı bilsin. Bizim indi müzakirə etdiklərimiz Gürcüstanı təmizləyək kampaniyasının başlanğıcıdır. Bu çox vacibdir ki, hamımız birgə bunu etmək istəyirik. Addımlar tez atılmalıdır. İlk növbədə cəmiyyət tərəfindən. Əhali hazır olmalıdır ki, zibili çaya atmasın, zibili qoyulan zibil qutularına atsınlar. Əgər kəndlərdə belə vəziyyət olsa, ölkə iqtisadi inkişaf haqda düşünə bilməz. Kənd təsərrüfatı məhsulunun satışı mümkün deyil, bir halda ki, yanında zibillik var. Bu çox kəndlərdə var, buna görə əhali tərəfindən bunun üçün böyük cəhd lazım olacaq. Gürcüstanda müəyyən regionlarda tullantıları işlədəcək müəssisələrin investorlarını cəlb etməliyik. Maraqlananlar çoxdur, sadəcə orada müxtəlif texnologiyalar var ki, ölkə müəyyən maddi modellərlə seçməlidir. Biz də elə plan işləməliyik ki, investorlara maraqlı olsun. Mənim bir xahişim var, 19-20-21 sentyabrda kəndlərdə təmizlik aksiyası olacaq. Biz artıq 4 ildir ki, bunu edirik. Ümid edirəm ki, çox insanlar bizə qoşulacaq və öz həyətlərini, kəndlərini və evlərini təmizləyəcəklər. Ümid edirik ki, müsabiqəni ümumiləşdirəcəyik. Rayonlar çox addımlar atıb, baxaq hansı rayonu ən təmiz rayon olaraq elan edəcəyik. Bu müsabiqə olacaq demək, aksiya deyil. Müsabiqə martın 1-dən elan olunub. Bugün sadəcə ümumiləşdirdik. Faktdır ki, çox işlər görülməlidir. Aksiya isə 19, 20 və 21-dədir. Biz bu mövzularda süjetlər hazırlayırıq. Əhalidən belə aksiyalara çox adam qoşulur, ancaq ən çox gənclər seçilir. Biz istəyirik ki, əsas yaşlılar gəlsinlər, çünki Gürcüstanda çox adam elə düşünür ki, yalnız məktəblər təmizlik etməlidirlər. Bu belə deyil, böyüklər də uşaqlarla birgə çıxıb təmizlik işləri aparmalıdırlar, çünki bəzən elə yerlərə zibil atırlar ki, oraya uşaqların getməsi olmaz. Kütahisidə aksiya keçirdik. Cənab Şota onda merin öhdəliyini yerinə yetirirdi. Eləcə də Sıxaltı bu munisipaliteti tələbələr bizə qoşuldular. Yaxınlıqdakı çirklənmiş ərazinin bir hissəsini təmizlədik. Bu proses davam etməlidir və hamımız qoşulmalıyıq. Rioninin sahəli təmizlənəsidir. Öz şəhərimizi və ölkəmizi birgə təmizləyək, maraqlı söhbət üçün sağ olun. Tamaşaçılara xatırladım ki, verilişimizin qonaqları ətraf mühitin mühafizəsi məsələlərində ekspert xanım Nino Çuxubadze və Bərk Məişət Tullantıları İdarəsi Kampaniyasının direktoru Giyorgi Şuxoşvili idi. Veriliş Gürcüstanın Regional Yayım Asosiasiyası ilə əməkdaşlıqla hazırlanıb. Mən sizə təşəkkür edirəm ki, bizə qoşuldunuz və canlı yayıma zəng vurdunuz. Sizinlə sağollaşırıq, salamat qalın.